Artıq ödənilmiş əmək pensiyasının və əmək pensiyasına əlavənin məbləğinin tutulmasında müddətli amnistiyə tətbiq olunacaq. Xəbər Studiya APA-ya istinadən xəbər verir ki, bu Milli Məclisdə keçirilən iclasında müzakirəyə çıxarılan əmək pensiyaları haqqında qanuna təklif edilən dəyişiklikdə əksini tapıb. Qaydalara əsasən bu məbləğ əmək pensiyasının razılığı ilə əmək pensiyasını təyin edən orqanın qərarı əsasında narazılığı olmadıqda məhkəmə qaydasında tutulur. Mövcud qanunvericiliyə əsasən bu zaman müddət müəyyənləşdirilmədən artıq məbləğin geri ödənilməsi həyata keçirilirdi. Amma yeni dəyişikliklərə əsasən yalnız son 3 il üçün ödənilmiş artıq məbləğ geri tutulacaq. Əgər pensiyaçıya fərqli səbəblərdən 2020-ci ildən əvvəl artıq ödəniş olubsa, yeni dəyişikliklərə əsasən həmin ödəniş geri istənilməyəcək. Dəyişikliklər 2020-ci ildən əvvəlki dövrə amnistiyanın verilməsini nəzərdə tutur. Bu isə pensiyaçıların sosial təminatı baxımdan vacib addım hesab edilməlidir. Eyni zamanda geri ödəniləcək hər ay əmək pensiyaçısına ödənilməli olan məbləğin 10%-dən az, 20%-dən artıq ola bilməz. Bu məhdudlaşdırmada da məqsəd pensiyaçının sosial vəziyyətini pisləşdirməmək məqsədi daşıyır. Bu qanun qəbul ediləcəyi halda 2024-cü il yanvarın 5-dən qüvvəyə minəcək.